Qəlbimdə Allaha inam az idi. Allaha inandım səni görəndən. Gözəllik Allahın möcüzəsidir. Allaha inandım səni görəndən. Xoşu gəlib, həvəsindən yaradıb. Öz nurundan, nəfəsindən yaradıb. Allah səni sevgisindən yaradıb. Allaha inandım səni görəndən. Bahar çağı kol dibində çiçəksən. Canı yanmış, niyə belə göyçəksən? Sən insan yox, göydən gələn mələksən. Allaha inandım səni görəndən. Soruşma ki, kimə, nəyə göndərib? Ya kasıba, ya da bəyə göndərib. Allah səni sevilməyə göndərib. Allaha inandım səni görəndən. Mənə gəlsin, nə ki dərdin, qadan var. Ürəyimdən getməz səsin, sədan var. İndi anladım ki, bir yaradan var. Allaha inandım səni görəndən. Gözəllik birinci qız gülüşüdür. Gözəllik birinci qız gülüşüdür. İşvə gülüşüdür, naz gülüşüdür. Gözəllik Allahın öz bəxşişidir. Allaha inandım səni görəndən. De, kimdə var səndə olan baxışlar? De, kimdə var səndə olan baxışlar? Pozulmasın o bəzəklər, naxışlar. Kileyli bəyləri Allah bağışlar. Kileyli bəyləri Allah bağışlar. Allaha inandım səni görəndən. Allaha inandım səni görəndən.